İnsan mübarək Ramazan ayına, o fəzilətli aya mənən, ruhən hazırlığı Rəcəbdən başlamalıdır. Bu elə bir aydır ki, bu ayı Allah aylar içərisində fəzilətləndirmiş və bu ayda oruc tutanlara, oruc olanlara öz kəramətini vacib bilmiş, onlara ikram eləməyi özünə vacib bilmiş. İmam Əli Əleyhissalamın buyurduğu kimi, insan üç gündən ibarətdir. Dünən, bugün, sabah. Dünənimiz əlimizdən gedib, sabaha çıxacağımız da məlum deyil, əlimizdə olan bugündür. Əgər bugün sağlamsansa, yaşayırsansa, bu can sağlığını Allah bizə nimət olaraq veribsə, bu üç ayda oruc olmaqla Allahımıza bu nimətin şükrünü yerinə yetirək. Bismillahirrahmanirrahim. Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Gələn günləriniz uğurlu olsun, bərəkətli olsun. Mübarək Rəcəb ayı astanasındayıq. Artıq bu gözəl ay qədəm qoyur müsəlman aləmində. İnşallah bu ayda şövqlə, məhəbbətlə qarşılanır. Bizim ölkəmizdə, Azərbaycanımızda da möminlər, müsəlmanlar xüsusi olaraq bu aya hazırlıq edirlər. Elə Rəcəb ayı haqqında söhbətimiz olacaq. Əziz qonağımız, Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı, Binə qəsəbəsi İmam Həsən əleyhissalam adına məscidinin imamı Hacı Eldayaq Hüseynovdur. Salamlayıram sizi, xoş gördük. Hacı, xoş gəlmişsiniz. Mən də sizi, bütün kollektivi, bizi izləyən hər bir kəsi salamlayıram və təşəkkür edirəm ki, bizi də dəyər verərək gözəl bu verilişə dəvət etmişsiniz. Minnətdarıq, var olun ki, gəlmişsiniz. Bugün mübarək Rəcəb ayı haqqında, əziz bu ay haqqında söhbətimiz olacaq inşallah. Amma maraqlıdır, mən istərdim belə bir sualla giriş edək mövzumuza. Son dövrlər bir şövq var bu üç aya, üç mübarək aya, Rəcəb ayı, Şaban ayı, Ramazan ayına xüsusi bir məhəbbətlə yanaşırlar Azərbaycanda müsəlmanlar. Qabaq edə deyildi, məsələn, biz 20-25 il bundan öncəyə baxanda belə deyildi. Tədricən Ramazan ayının şövqü görsənməyə başladı bizim cəmiyyətimizdə. Ramazan ayının gəlişi xüsusi qarşılandı, Ramazan ayının ab-havası. Amma bir müddətdən sonra artıq son dövrlər baxırıb görürük ki, Şaban ayı da, Rəcəb ayı da çox gözəl qarşılanır. Yəni, insanlar bu aylarda da hətta oruc tuturlar. İndi düzdə hədislər də var ayın əvvəli, ortası, axırında oruc tutmağın fəziləti haqqında. Amma insanlar görürük ki, biz möminlər görürük ki, bütün elə Rəcəb ayını orucu olurlar, Şaban ayını orucu olurlar, Ramazan ayını orucu olurlar. Möhtəşəm bir ab-hava yaranıb həqiqətən. Bu nədən qaynaqlanır, nədən irəli gəlir? Buradan başlayaq, buyurun. Bəli, mən ilk öncə yenilməz qüvvət qüdrə sahib olan Allahımızın adı ilə sözümə başlayıram. İnsanlar arasında ümumilikdə zaman keçdikcə biz bunun öz ölkəmizdə, xalq və millətimiz içərisində şahidi olmuşuq ki, artıq Allahın dininə, İslam dininə günü-gündən insanların inamı və eyni zamanda İslam dinində bizə tövsiyə olanların əməli şəkildə edənlərin sayı xüsusilə gənclər arasında artmaqdadır. Bəli, vurğuladığınız kimi, qeyd etdiyiniz kimi, öncələr təkcə Allahın ayı, aylar içərisində ən şərəfli, ən fəzilətli, ən dəyərli, bərəkətli olan Ramazan ayını bu gəlişlə biz qəbul edirdiksə, amma son illərdə artıq, məsələn, bir neçə gün bundan öncə yazı vasitəsilə, zəng vasitəsilə şəxsən özümüzdən belə Rəcəb ayı nə zaman daxil olur, nə vaxt gelir deyə sorğular yaranır. Bu, onun göstəricisidir ki, artıq insanlar, bəli, üç ayın gəlişinin intizarındadır və şövq ilə bu üç ayı gözləyirlər. Biz hədislərə baxmış olsaq, bu üç ayda, yəni Rəcəb, Şaban, Ramazan ayında, təbii ki, Ramazan ayı Allahımızın əmrinə görə vacibdirsə,
Ramazan ayından fərqli olaraq Rəcəb və Şaban ayında oruc olmaq bizə təkidlə sifariş edilib. Fərz olmasa belə təkidlə sifariş edilib və Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin bu aylarda oruc olduğu sahabələr tərəfindən çoxlu rivayətlərdə bugünümüzə, əlimizə gəlib çatıb yetişib. O səbəbdən biz Peyğəmbərin sünnəsini davam edərək artıq ənənə halına çevrilib ki, Rəcəb, Şaban və Ramazanı oruc olmaq. Hətta hədislərdə varmızdır, Peyğəmbərimiz Rəcəb ayı gəldikdə, ilk Rəcəbin hilalını görəndə belə dua edərmiş ki, Allahümma barik lənə Rəcəb və Şaban və bəlliğnə Ramazan. Allahım, Rəcəb və Şabanı bizə mübarək qıl, mübarək qərar ver və bizi Ramazana yetişdir, çatdır. Bu bir növ, bir mesajdır ki, insan mübarək Ramazan ayına, o fəzilətli aya mənən, ruhən hazırlığı Rəcəbdən başlamalıdır. Yəni, artıq bizim Ramazan ayına hazırlığımız necə? Məsələn, bir səfərə gedərkən sən yatıb durub qərar vermirsən ki, öncə o səfər üçün bir hazırlıq görürsən. Planlar qurursan, kimlə, nə ilə, nə vaxt, necə, hansı geyimlə, hansı şəkildə, formada çıxacağı düşündüyün kimi, mübarək Ramazan ayına da hazırlıq üçün başlayır məhz ilə Rəcəb ayından. Hətta belə bir təmsillərin birində mütaliə zamanı qarşıma çıxmışdı ki, Rəcəb ayı sanki toxum əkmək, Şaban ayı həmin toxumu bəsləmək, Ramazan el-Mübarək isə barın biçimi, yığımı, dərim zamanıdır. Yəni, biz mübarək Ramazan ayında mənəvi abuhavada, atmosferdə keçməyimiz üçün artıq biz bir neçə gün sonraki mübarək Rəcəb ayı daxil olur. Rəcəb ayı ki, Allahın ayıdır. Peyğəmbərimiz buyurur, Şaban ayı mənim və Ramazan ayı isə ümmətin ayıdır deyə bu Şəhrullah adlanan, Allahın ayı adlanan Rəcəb ayından biz artıq mənəvi abuhavaya qərq olmalıyıq ki, ruhən mənən bu mənəvi abuhavada mübarək Ramazan ayına yollanaq. Artıq biz səfərin astanasındayıq. Nə qədər insanlar olub tanıdıqlarımız çevrəmizdə ki, gələn il Rəcəbdə mən belə eləyəcəm, belə oruç tutacam, belə iftar süfrələri verəcəm, sədəqə və s. Amma ömür vəfa qılmayıb. Və biz bugünümüzü yaşayırıq, amma sabahımız ki, şərti sabah axirətimiz üçündür, həmin sabahın bizim üçün də öncə deyilənlərin birindən bizim olmağımız nə məlum? O səbəbdən mənim tövsiyəm budur ki, bizim səsimizi eşidən, bizi izləyən hər dəyərli tamaşaçılardan, möhtərəm insanlardan bu ayı fürsət bilək, bu ayı qənimət bilək. Deməyək, məsələn, elə Rəcəbdə eləyə bilmədimsə, Şabanda eləyərəm, Şabanda edə bilməsəm, onsuz da Ramazanda edəcəm deyə bu cür fürsətdir. Allah bu kimi ilin bütün günü siz çıxışınızın önündə qeyd etdiniz. Bütün aylarda insan müstəhəbbə oruc tuta bilər. Amma baxmayaraq biri, əvvəli, orta saxırı və ya əyyamul biz deyirlər. 12, 13, 14 və ya 11, 12, 13-cü günlər bu bütün aylara aiddir. Amma Uca Rəbbimiz xüsusi günləri vurğulaması ilə sanki dünyadan qoparaq axirət üçün, rəhman və rəhim olan Allah üçün də insan öz fitrətindən gələni ortaya qoysun deyə. Və bu günlər də məhz elə o günlərdən deyir. Rəcəb ayı haqqında hətta məşhur hədislərdir, hər kəsin dilinin əzbəridir ki, Eynər Rəcəbiyyun bir mələk çıxar, səslənər ki, Rəcəblilər, Rəcəb əhli,
Rəcəb ayının əməllərini, Rəcəb ayında oruc tutanlar, Rəcəb ayının zikirlərini edənlər hardadır deyə oradan bəzi insanlar mən burada gör səhnə necə bir səhnədir, necə bir mənəvi səhnədir. Demək, Rəcəb əhli haradadır deyə bir mələki uca Rəbbimiz vəkil edərək, o işi, o vəzifəni ona həvalə edərək, insanlar arasından o xitabı edərək müxatəbləri mən burada deyilirsə, deməli bu ay möhtəşəm bir aydır. Bu ay düşündüyümüzdən də çoxlu savab və fəzilətlərə sahib olan bir aydır. Ona görə bu ayın haqqında ümumiyyətlə Rəcəbin bir neçə mənası var. Bir mənası hörmətdir, bir mənası təzimdir. Yəni bir növ biz uca Rəbbimizə hörmət və təzim əlaməti olaraq Allahın adı adlanan Rəcəb ayında oruc olmağımızla və bu ayın zikirləri ilə biz uca Rəbbimizə daha da yaxınlaşırıq. Və bir neçə tövsiyə olunan əməlləri var. Təbii ki, oruc olmaq bunun birincisidir. Quranla ünsiyyət qurmaq. Artıq mübarək Ramazan ayı Rəbiul Quran. Quranın baharı adlanır deyə biz mübarək Ramazan ayına qədər artıq Quranla ünsiyyət qurmalıyıq. Məsələn, nə gözəl olar? İnsan qarşısına qoyar ki, Rəcəb ayında hər gün, məsələn, bir vərəq Quran oxuyacam. Quran da 300 vərəqdən ibarət deyil, Ramazan əl-mübarəkə bütün Quranı bitirmiş olar. Yəni, artıq ruhən, mənən Quranla aşina olar, Quranla rabitə yaradar, bağlılıq yaradar. İkinci tövsiyə olunan İxlas surəsini çox oxumaq. Yəni, Qul huvallahu əhəd, hər kəsin çoxlarının əzbər bildiyi. Yəni, Quran-ı kərimdə yeganə surədir ki, o surənin bir adı da surəti Tohid. Yəni, Tohid surəsi. Yəni, surə büsbütün Allahın vəhdaniyyətini ortaya qoyur. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd. Ya Peyğəmbər, de, o Allah əhəddir, təkdir, şəriki yoxdur. Allahu səməd, o Allah ki, hər şeydən ehtiyacsızdır. Heç bir şeyə onun ehtiyacı yoxdur. Ləm yəlid və ləm yulə, üçüncü ayəsində doğmayıb və doğulmayıb. Və ləm yəkun ləhu kufuvan əhəd, heç bir şey onun bənzəri ola bilməz, onun misli ola bilməz, onun tayı ola bilməz. Yəni, ayə dördü də ardıcıl olaraq Allahın vəhdaniyyətindən, Allahın zatından söz açır deyə Rəcəb ayda Şəhrullah Allah ayı adlandığına görə Peyğəmbərimiz kəlamında buyurur, Rəcəb Allahın ayı, Şaban mənim ayım və Ramazan əl-mübarək isə ümmətin ayıdır deyə söylədiyi üçün elə Allah ayında nə gözəl olar ki, elə biz Quran-ı Kərimdən ola bilər biri ki, deyirik, tövsiyə olunub bu ayda Quran çox oxunsun, biri məyus ola bilər ki, mən Quranı oxuya bilmirəm, onda mən bu savabdan məhrumum. İxlas surəsi ki, bilirsən, onu oxu yenə. Quranın üçdə biridir, üç dəfə oxumaq xətmi Qurana bərabərdir. Yəni, oxu yenə nə qədər bildiyin surələrdən, ayətlərdən. Demək, ilk tövsiyə olunan oruc olmaqdır. Quran-ı Kərimdən oxumaqdır və əgər Quran-ı Kərimdən nəyi də oxuma imkanı fürsət olmasa, ən azı İxlas surəsini gündə neçə dəfə oxuma imkanı varsa, onu oxusun. Və xüsusilə tövsiyə olunub məhz Rəcəb ayında Əstəğfirullahə və Ətubu İlih zikrini çox demək. Yəni, azından gündə 70 dəfə tövsiyə olunub. İndi 100 daha çox nə qədər deyərsə, çoxunun elə çox savabı var. Və bu bir növ bilirsinizmi? Əstəğfirullahə və ətubu iləyh. Allahım, mən etiraf edirəm günahkaram. Mən etiraf edirəm ki, sən baxa-baxa, sən bilə-bilə, mən günah etmişəm. Və günahımı etiraf edərək gəlmişəm sənin qapıva və ətubu iləyh. İndi tövbə edirəm, məni bağışla deyə. Demək, insan Rəcəb ayında keçmişdə
etdiyi günahları bağışladaraq tövbe edib günahsız halda Allah ayına daxil olursa, bu ruhən, mənən paçlanaraq artıq Şaban və Ramazanda özünü bağışlatmış insanlar sırasında zümrəsində ola bilər. Ona görə hətta hədislərdə varmızdır ki, Rəcəb cənnətdə bir çayın adıdır. O çay ki, əhlə minəl əsəl, baldan şirin, əbiyazu minəl ləbən və süddən də ağ bir şəkildə məhz həmin o çaydan Rəcəb ayında oruc olanlar, Rəcəb ayında Quran oxuyub o zikirləri deyən insanlar faydalanacaq. Ona görə məhz həmin o çaydan da istifadə etməyimiz üçün çalışaqın bacardığımız qədəri bu ayda oruc tutaq. Bu ayda oruc olmaq çox savablı və fəzilətlidir. Əgər bir nəfərin boynunda, deyək, zamanında, vaxtında mükəlləf olduqda, həddi buluq olduqda oruclarını tutmayıbsa... Onu soruşacaqdım sizdən. Bəli, bəzən görürsən, can atırlar oruc tutmağa, amma orada bir fikri məsələmiz, şəriət hökmü var ki, boynunda qəza orucu olan müstəhəbbi oruc tuta bilməz. Amma Rəcəb ayının təbii ki, günlərində bir nəfər istəyirsə oruc olsun, qəzası da varsa, qəza niyyət edər. Rəhman və rəhim olan, bəli, bəli, yəni savabı verən zatən Allahdır. Yəni, orada bir gün qəzasından da gedər və eyni zamanda Rəcəb ayının da əslində belə deyək ki, yəni qəzası olub bu günlərdə oruc olan insanlar daha artıq savab, həm qəzasından gedir, bəli, həm də ki, savablarını əldə edirlər. Mən bir hədis demək istəyərdim. Ümumiyyətlə, bu ayın savabı və bu ayda oruc olmaq barəsində. Demək, hədislərdə keçir Ravahu İbn-i Bavabeyh Besənədin Mu'təbər, ən salim. Salim adlı ravi nəql edir. Qalə dəxəltu alə sadiq aleyhissalam fi Rəcəb. Deyir, Rəcəb ayı idi. Mən getmişdim 6-cı imamımız İmam Cəfər Sadiq aleyhissalamın görüşünə. Və qad bəqitu minhu əyyam. Rəcəb ayının çıxmasına bir neçə gün qalmışdı. Baxın, bu çox mühüm bir hədisdir. Qısadır, amma çox faydalı. Biz artıq bir neçə gün qalıb Rəcəbə, amma hədisdə deyir ki, salim nəql edir ki, mən Rəcəb ayının çıxmasına bir neçə gün qalmışdı. Biz daxil olmasında, astanasındayıq. Deyir, artıq Rəcəbin çıxmasına bir neçə gün qalmışdı. Fələmma nədərə iləyə qaləli. İmam əleyhissalam mənə baxdıqda, mənə nəzər etdikdə, mənə dedi. Ya salim, həl sümtə fi hazə şəhr şeyən, bu aydan oruc tuta bilmisənmi? Bu ayda heç oruc olmasanmı? Qultu lə vəlləhi yəbnə Rasulillah. Dedim ki, tuta bilməmişəm. Andola Allah, ey Peyğəmbərin balası, ey Peyğəmbərin nəvəsi. Fəqalə li, İmam əleyhissalam, İmam Cəfər Sadıq əleyhissalam mənə dedi. Fəqət fatəkə minəssəvab mə ləm yələm məbləğəhu illəllah əzzə və cəl. Bil və acah ol, biləsən salim. Sən bu oruc olmamağınla, bu keçən günlərdə oruc tutmamağınla elə savabı əlindən vermisən ki, onun qədərini Allahdan başqa heç kəs bilmir. Yəni, savabın əzəmətini istəyir. Deyir, o qədər savab əldən vermisən ki, Allahu Əzzə və Cəllədən başqa onu biləcək bir varlıq yoxdur. Ardıca buyurur ki, İnnə hədə şəhrun qad faddaləhullah وَعَزَّمَ حُرْمَتَهُ وَأَوْجَبَ لِسَّائِم۪ينَ ف۪يهِ كَرَامَتَهُ Bu elə bir aydır ki, bu ayı Allah aylar içərisində fəzilətləndirmiş və bu ayda oruc tutanlara, oruc olanlara öz kəramətini vacib bilmiş, onlara ikram eləməyi özünə vacib bilmiş. قَالَ فَقُلْتُ لَهُ يَبْنَ رَسُولِ اللّٰهِ فَاِنْ سُمْتُ مِمَّا بَقِيَ مِنْهُ شَيْئًا هَلْ اَنَالِ فَوْزًا
bir bazı savabı saimine fihi. Deyir, mən dedim ki, ey Allah'ın Peygamberinin güzel balası, nevesi. İndi mən bilməmişəm, bu kadar savabı elimden vermişəm. Bir neçə gün ki qalıb, ha, eğer mən bu qalan günlerde oruc olsam, o oruc olanların savabından Allah mənə bir şey verər mi? Yəni bir miqdar, bir qədər əldə edə bilərəm mi? Fəqalə ya Salim. Həzrət buyurdu, bəli, ey Salim. Mən samə yomən min axiri hazır şəhər. Hər kim bu ayın axırından bir gün eləyə bilsə, oruc olsun, oruc tuta bilsə, kana zalikə əmanən min şiddəti sakaratil mövd. Bu, ölümün çətinliyini ona asanlaşdırar. Yəni, bir gün niyə axırdan bir gün deyir? Çünki Salimin imamın yanına getdiyi... Bir gün qalmışdı. Bəli, bir neçə gün qalmışdı, axır günlər idi deyə. Bu, o demək deyil ki, bu savab yalnız Rəcəb ayının axır günlərinə aiddir. O, əlindən verdiyini verib və soruşur ki, bu qalan bir neçə günü... Hətta onun özü bir əzəmətli bir savaba... Bəli, yəni bu qalan bir neçə günü mən oruc olmaqla əldə etmiş olarammı? Həzrət buyurur, əgər axırdan bir gün tuta bilmiş olsan, bu sənin üçün ölümün çətinliyini asanlaşdırar. Və əmanən ləhu min huvlil muttəli, qiyamət gününün gəliş xəbərindən səni... aramlıq eləyir, çünki o gəliş xəbəri də çox qorxunc bir, vəhşətli, dəhşətli. Hətta var ki, süd verən ana sinəsindəki südəmər uşağını atıb qaçar. Məsələn, zəlzələ qiyamətin kiçik bir səhnəsidir. Görürsən ki, körpə uşaq yaddan çıxır, düşürsən, yadva düşür ki, sən qaçmışsan, amma uşaq qalıb. Qiyamət ondan da dəhşətli bir səhnədir. Yəni, ana öz sinəsindəki, yəni südəmər körpəni atıb qaçar deyə buyurur, həmin anın əzabından, qorxusundan amanda qalar və əzabil qabr və üstəlik qəbr əzabından amanda qalar. Yəni, bu məhz Rəcəb ayında bir gün oruc olmağın əgər savabıdırsa, əgər indi bir neçə gündən sonra bu əzəmətli, bu mübarək bir... Yaxud sabahdan da bəli, daxil olursa, biz ay boyunca tutmuş olsaq, görün nə qədər savab əldə etmiş olarıq. Ona görə mənim bütün əzizlərimlə, səsimizi eşidən, bizi izləyən, dinləyən hər kəsdən təvəqqi ricam budur ki, ömür çox sürətlə gedir. Hətta düşündüyümüzdən də. Görürsən ki, bir neçə gün qalıb deyirsən Rəcəbə, bir də ayılıb görürsən ki, bir neçə gün qalıb Rəcəbin çıxmasına. Ona görə bu İmam Əli əleyhissalamın buyurduğu kimi, insan üç gündən ibarətdir. Dünən, bugün, sabah. Dünənimiz əlimizdən gedib, sabaha çıxacağımız da məlum deyil. Əlimizdə olan bugündür. Əgər bugün sağlamsansa, yaşayırsansa, bu can sağlığını Allah bizə nimət olaraq veribsə, bu üç ayda oruc olmaqla Allahımıza bu nimətin şükürünü yerinə yetirək. İnşallah, hacı, minnətdaram sizə. Çox gözəl, doğun məlumat idi, çıxış idi. Həqiqətən də, bax, bu aylar o qədər şövqli aylardır. Həm orucu, həm ibadəti öz yerindən. Bir yandan da Əhl-i Beyt mövludları ki var, onun da şövqü, sevinci bir başqa aləm də həqiqətən də Allah bizə nəsib eləsin. Həm Rəcəb ayında olan, Şaban ayında olan mövludları da qeyd etməyə Allah nəsib eləsin. Möminlərin şadlığına səbəb olan bir amillər də əlbəttə. Əslində, ayın özündə əlamətlər günlər, məsələn, ilk olaraq Rəcəb ayının ilk cümə axşamısı Leylətur Rəğaib, Rəğaib, Rəğbətlər gecəsi. Məsələn, elə bir gecədir ki, Uca Rəbbimiz bu gecədəki namaza və əməllərə o qədər savab verib ki, mələklər deyər, kaş biz də bəni Adəm olaydıq, gedib yer üzərində o əməli idi, bu savabı. Və ya, məsələn, 27-si Peyğəmbərimizin məbəsi və s. Şaban ayında mövludlar, bəli, İmam Əli əleyhissalamın, sonra Meyrac gecəsi və yaxud Qədir gecələr büsbütün... Qismət olsun bu günləri yaşayaq da, bəli.
Hacı minnətdarım sizə. Varolun. Allah nəfəsinizə bərəkət versin. Sağ olasınız. Cəmiyyətimizdən əsir olmayasınız. Varolun. Əziz və möhtərəm izləyicilər, proqramın sonuna gəldik. Bu gözəl günlərin qədrini bilək. Hacı demişkən, Allah bizə nəsib edəsin həqiqətən də. Dualarınızda bizi də unutmayın. Proqramımızı, verilişimizi paylaşmağı da unutmayın. Allah amanda qalın.